Heç vaxt şikayət etmə və heç vaxt özünü kiməsə təsdiq etmə. Bu mənasız və lazımsız bir işdir. Çünki bu mümkün olan bir şey deyil. Heç vaxt işindən, yoldaşından, övladından, valideynlərindən, yaşadığın ölkədən, yaşadığın şəhərdən, ümumiyyətlə həyatdan şikayət etmə. Bunun heç bir mənası yoxdur. Bununla sən heç nəyi dəyişdirməyəcəksən. Əksinə, necə ki şikayət edirsən, sənin həyatında da heç nə dəyişməyəcək. Əksinə insanlar səni zəif, yaxşılıq bilməyən və yaxud da daima sızıltı içində yaşayan olan biri kimi təsəvvür eləyəcəklər. Və heç vaxt özünü insanlara təsdiq etmə çabasında olma. Çünki bu mümkün olan bir şey deyil. Sən ideal belə olsan, mütləq biri tapılacaq və sənin ideallığın onu qıcıqlandıracaq. Yaxşı qız obrazına girmə. Çünki səndən istifadə eləyəcəklər. Həyatını özün üçün yaşa. Birinci özünü tanı ki, mən kiməm və mən bu həyatdan nə istəyirəm. Daha sonra sən özünün nə istədiyini bildiyin zamandan etibarən artıq kimin sən haqqında nə dediyi sənin vecibi olmayacaq. O sənin maraq dairəndə olmayacaq. Çünki sən nə haqqında danışırsan danış, sən nə qədər ideal olsan belə mütləq kimlərsə səndən qıcıq olacaq və bu danılmaz bir faktdır.